Massivlərin uzunluğunu təyin etməyi öyrəndikdən sonra artıq massivlər üzərində digər əməliyyatlar aparmaq üçün lazım olan metodlara öyrənməyə keçək. Bu metodlardan biri və ən çox istifadə olunanı join metodudur. Join metodu nə edir? Join metodu verilən massiv elementlərini arasında müəyyən simvollar olacaq şəkildə birləşdirərək onları bir string, vahid bir string dəyişən, yəni simvol tipli dəyişən alanda bizə qaytarır. Yəni məsəl üçün mən əgər A, B, C, D, F kimi massiv elementlərini bir stringə yığmaq istəyirəmsə, bunu join metodu vasitəsilə edə bilərəm. Bunun üçün gəlin bir nümunə yazıb göstərək. Tutaq ki, bir var str adlı belə stringim olsun, simvol tipində dəyişənim bu massiv adı, massivimizin adı nədir? əlifba.join Üzr istəyirəm. Nöqtə, .join yazaraq daxilində heç bir boşluq qoymasam, daxilində heç bir simvol ötürməsən, str dəyişəninə artıq join a b c d f də elementlərini bir simvol tipli dəyişən halında göndərəcəkdir. Yəni necə? Plus bunların arasını vergül işarəsi əlavə edəcəkdir. Gəl nəticəni ekrana verib daha dəqiq məlumat ala. document.write str a b c d f daxilində belə deyək bunların hər bir elementində arasına bir vergül işarəsi default olaraq təyin olunmuş birləşdirici simvoldur vergül işarəsi vergül simvolunu əlavə etdi mən bu vergül simvolunu əgər tutaq ki hər hansı bir tre simvolu ilə əvəz eləmək istəsəm artıq tre simvolu ilə birləşdirəcək plus qoysam plus simvolu ilə birləşdirəcək Digər bir simvol yazım, məsələn salam. Salam simvolu ilə bunları birləşdirəcək. Gördüyünüz kimi, deməli join metoduna heç bir arqument ötürülmədi işdə. Join metodu verilən massivin elementlərini arasında vergül olacaq şəkildə birləşdirir. Yox, əgər hər hansı bir simvol göndərlərsə, verilən massivi daxilində o simvollar olacaq şəkildə birləşdirilir. Gördüyünüz kimi mən Son metodunun daxilinə boş simvol göndərdim, yəni heç bir element göndərmədim, boş simvol işarəsi göndərdim, yəni boş sıxlıq göndərdim. Massivin arasın belə elementləri arasında olan vergül işarəsi artıq götürülmüş oldu və massivin elementləri birləşdirilmiş şəkildə mənə qaytarıldı. Bunu biz harda istifadə edə bilərik? Bu metodla, bu metod vasitəsilə biz tutaq ki, əlimizdə olan bir massivi hər hansı bir string tipli dəyişənə çevirərək, string tipli dəyişənə çevirərək onun üzərində bəzi əməliyyatlar aparmaq istəyirik. Məsəl üçün demək istəyirik ki, H1 daxilində tutaq ki, bizim əlimizdə olsun kitablar. Məsəl üçün olsun 5 Ədəbiyyat. Növbəti olaraq olsun riyaziya. Məncə yetərli olar. Riyaziyyat bir də tarix yazaq. Yetərli olar. F də silə. Bizim əlimizdə tutaq ki, kitabların siyahısı var. Biz indi istifadəçiə ə məlumat göstərmək istəyirik. Hər hansı bir P teqinin daxilində istifadəçiyə məlumat göndərmək istəyirik ki, bizim elimizdə olan kitablar bunlardır. Biz bunu əvvəl etmək üçün bir massivdən o gələn elementi almaq üçün bir for operatoru qurmalı idik. For operatoru vasitəsilə dövrə salarıq elementlərimizi çıxışa verməli idim. Amma bunu etməmək üçün mən P elementini açıram. Pilos, Pilos P elementini bağlayıram. Gəlirəm. Massivimi arasında boşluqlar olacaq, vergül olacaq şəkildə vergül olmasını istəyirəm. S artıq bura heç nə yazmaya da bilərəm və yoxda vergül yaza bilərəm. Kitablar Kitabları yazıram. Kitablar dəyişənim gətirib yazıram bura. Və nə deyirəm? Deyirəm ki, P-ni bağlamışdandan sonra deyirəm ki, bizim kitabxanada kitabları vardır. İndi gəlin nə etdiyimizi bir başdan yoxlayaq. Mən ilk olaraq Kitablar adlı əlif düzür istəyirəm. Bunun adını dəyişək, kitab eləyək. Kitabı gətirib bura yazırıq. Tutaq ki, bizim elimizdə Xəmisə, ədəbiyyat, tarix, riyaziyyat adlı kitablar siyahısı vardır. Biz nə edirik? Bu kitabları arasında vergül olacaq şəkildə birləşdirərək istifadəçiyə bir məlumat göndərmək istəyirik ki, bizim əlimizdə xəmsə ədəbiyyat, bizim kitabxanada xəmsə ədəbiyyat, riyazi, tarix kitabları vardır. Kitabları vardır. Görürsüz? Bizim kitabxanada kitabların siyahısı görürsüz bu kitabların siyasi kitabları vardır. Nəticəni görə daha aydın başa düşəcəyik. Nəticə olaraq görürsüz, bizim kitabxanada xamsa ədəbiyyat, triyaziya tarix kitabları vardır. Gördüyünüz kimi, verilən nəticə istifadəçiyə göndəriləcək mesaj şəklində oldu. Yəni Biz indi istifadəçiyə bizə desə ki, siz özünüz haqqında məlumat yazın. Biz bir də for dövr operatoru quraraq, quraraq bu kitabları birləşdirməyimizə gərək yoxdur. Join metodu vasitəsilə birləşdirərək istifadəçiyə göstərə bilərik. Join metodunu öyrəndikdən sonra artıq növbəti metoda keçməyin vaxtı gəlib çatdı. Növbəti metodumuz birləşdirmə metodudur. Concat Yəni iki massivi biz birləşdirmək istəsək, bunu necə edəcəyik? Bunu etmək üçün bizim tutaq ki, kitablar, kitab adlı bir massivimiz var. İkinci bir massivi yaradırıq. Var. <coughs> dəftər. Dəftər massivimiz olsun. Dəftər massivimiz olsun. Yenə də hər kitabın özünə məxsus dəftəri və yoxsa dəftər adları tutaq ki, Dəftər 1. Virgül. Dəftər 2. Virgül. Dəftər 3. Baş edər. <coughs> dəftərlər massivi mövcuddur. İndi mən kitablar və dəftərlər massivini birləşdirmək istirəm. Yəni ikisini bir massivə yığmaq istəyirəm. Tutaq ki, kitablar massivi ilə dəftərlər massivini birləşdirmək üçün mənim etməli olduğum əməliyyat kitablar və dəftərlər massivini birləşdirmək üçün etməli olduğum əməliyyat sadəcə bir metod vasitəsilə həyata keçirilir. Yəni mən ilk olaraq hər iki massivi özündə saxlayan bir dəyişən yaratmalıyam. Yəni massiv tipli dəyişən, yəni var kitab, dəftər. Dəft yazıram bilə, dəftər bərabərdir kitablar, yəni birinci kitablar birləşəcək, bunun arxasına dəftərlər birləşdirəcək. nöqtə concat concat dəftərlər dəftər kitab dəftər massivi kitablar massivinin bitdiyi yerdən yəni tarix elementindən sonra artıq dəftər massivini birləş birləşdirilmiş şəkli olacaqdır gəl nəticəsini görmək üçün yazdığımız kodu ekrana yazdıraq belə üzr istəyirəm kitab dəftər massivini ta comment nokta write kitab def Ekrana yazdırıb görək. Həqiqətən də gördüyümüz kimi xəmsə ədəbiyyat, riyaziyyat, tarix, dəftər 1, artıq tarixdə kitablar bitdi, dəftər 1, dəftər 2, dəftər 3. İndi mən əgər dəftərlər massivinin bitdiyi yerdən, yəni ilk olaraq dəstə dəftərlər massivinin sonra kitablar massivinin Birləşdirilməsini istəsəm nə edəməli idim? Bura dəftər, və ya kitab. Yazmağım yetərli olacaqdır. Artıq ilk öncə dəftər, bir dəftər, iki dəftər, üç, sonra xəmsə, ədəbiyyat, riyaziyyat, tarix adlı elementlər ekrana yazdırılacaqdır. Deməli biz concat metodunun vasitəsilə nəyin adı? İki massivi birləşdirdi. Yəni massivləri bir-birinə birləşdirmək üçün istifadə etdiyimiz metod concat metodudur. Biz verilən nümunədə iki massivin birləşdirilməsini gördük, amma concat metodu bir neçə massivi də birləşdirə bilər. Yəni tutaq ki, dəftərlər massivinin arxasına kitablar massivi, kitablardan sonra burada hər hansı bir massiv təyin edək. Tutaq ki, var nömrə bərabərdir. Massiv yazaq 1 2 3 4 5. Yeterli olacaqdır. Nömrə. İndi istəyirəm ki, kitablı dəftərlər massivi yazılsın, sonra bunun arxasına kitablar massivi yazılsın, bunun arxasına isə nömrə massivi yazılsın. Gəlirəm concat metodunun daxilinə vergül qoyuram. Nömrə elementini yerləşdirmiş oluram. İndi gördüyünüz kimi dəftərlər massivi yazılır, kitablar massivi yazılır, sonra nömrə massivi yazılır. Bu hər hansı bir belə deyək, massivi və yaxud da hər hansı bir elementlər siyahısını birləşdirmək üçün çox ideal vasitədir. Tutaq ki, bizim əlimizdə o dostlarımız var, dostlarımızın siyahısı var, hər hansı bir sosial şəbəkə yazdır. Dostlarımızın siyahısı var, blok qattığımız istifadəçilərin siyahısı var. Bizi bəyənənlərin siyahısı var, bir də bizi bəyənməyənlərin siyahısı var. Biz bütün bu siyahını ekrana vermək üçün nə ilə əməli? Deməli, ilk öncə dostlarımızın siyahısını vermək istəyiriksə, konkret metod vasitəsilə ilk öncə dostlarımızı, sonra bizi bəyənənlər varsa onların siyahısını, sonra isə bizi blok eləyənlərin siyahısını massiv şəkildə alaraq Bunları verilən ardıcıllıqla birləşdirməklə e, istifadəçilərimizə və yaxud da e, hər hansı bir şəxsə bu məlumatları siyahı halında göstərə bilərik və yaxud da bizim elimizdə bir e, belədir, uşaq əşyalarının siyahısı var. Tutaq çalışveri sayt yazırıq və sonra böyük əşyalarının siyasəti var və qadınlar üçün bir də tutaq ki bəylər üçün olan əşyaların siyasəti var. Biz istəyirik ilk öncə olaraq bəylərin, sonra qadınların, sonra isə əm, uşaqların əşyalarının siyasını istifadəçilərimizə göstərək. Bunun üçün bunları ayrılıqda massiv şəklində alaraq birləşdirilmiş halını son olaraq istifadəçiyə göstərə bilərik. Massivlərin birləşdirilməsinə öyrəndikdən sonra indi isə massivlərin nizam daha doğrusu tərstdən düzülməsi haqqında mövzuyə keçək. Massivlərin tərstdən düzülməsi necə təyin olunur? Yəni tutaq ki, bizim əlimizdə hər hansı bir rəqəmlər massivi var. Rəqəmlər massivini tərstdən necə düzə bilərik? Bunun üçün gəlin yazdığımız kodları kommentə alaraq ilk olaraq ekranda bir səliqə yaradaq. Gəlin bir massiv təyin edək. Var. Massivimizin adı A olsun. A bərabərdir tutaq ki A B C D yazaq, yeterli olan. <laughs> Biz nümunələri hər hansı simvollar və ya rəqəmlər üzərinin göstərməyimizə baxmayaraq Əslində bu simvolların rəqəmləri, yəni qiymətləri dəyişə bilər. Bu verilən qiymətlər dəyişə bilər. Bu bizim sabahları hər hansı bir istifadəçi kütləmizin siyahısı ola bilər. Bizim işçi kütləmizin siyahısı ola bilər. Bizim əlimizdə olan məhsulların siyahısı ola bilər. Yəni bu əsas məqsəd burada verilən massiv üzərində, yəni massiv tipli dəyişən üzərində hansı elementləri, hansı əməliyyatları aparılmasını mümkün olduğunu öyrənməkdir. Yoxsa ə, hər hansı bir simvol, hər hansı bir rəqəm üzərində bu element bu əməliyyatlar aparılmasını öyrənmək deyil məqsədimiz. Tutaq ki, bizim indi hal-hazırda böyük bir databazadan da məlumatları çəkərək onu nizamla nizamlamağımız vaxt alacaq, həm də biz databazayla əlaqəni öyrənməmişik. Bunu gələcək dərslərimizdə databazayla əlaqəni öyrəndikdən sonra E, database-də məlumatların necə çəkildiyini öyrəndikdən sonra artıq real datalar üzərində, yəni real məlumatlar, real informasiyalar üzərində işləyərək bu kimi prosedurları aparacağıq. Gəlin A B C D A B C D də elementlərindən ibarət olan A massivini ekrana yazıraq. document.write A nəticəni görək. Nəticə A B C D oldu. Bir boşluq verək. Break. Boşluq verdikdən sonra massivimizi tərsdən tərsinə nizamlayaq. Yəni massivin birinci elementi A-dır. B ikinci element B, C, D. İndi isə biz istəyirik ki, massivimiz B, C, D, C, yəni D C B A şəklində düzülsün. Bunu etmək üçün biz massivimizi tərsdən düzənləyən, yəni massivləri tərsdən düzən bir metoddan, reverse metodundan istifadə edəcəyik. Reverse metodu necə istifadə olunur? Reverse metodu massivaddır, bizdə A-dır nöqtə reverse reverse metodumuz bağlanılır. Metodu bağladıqdan sonra massivimizi ekrana yazdıraq. Onun üçün massivimizin adını document write metoduna daxilə yazmamız yetərli olacaqdır. Gördüyünüz kimi massivimiz artıq tərstdən düzülmüş oldu. Yəni artıq A massivinin elementi nə oldu? A massivinin elementləri A B C D şəklində deyil, D C B A şəklində yerləşdirildi. Yəni sonuncu elementi 1-ə, sondan bir vahid sonraki elementi 2-yə bu ardıcıllıqla massivimizin elementlərini yerləşdirməyə başladı. Tərs massivimizi tərsdən nizamladı. Bunu bəs biz harda istifadə edəcəyik? Bunu istifadə etməyin ən ideal variantı, yəni harada istifadə olunur? Ən ideal variantı, tutaq ki, bizim əlimizdə hər hansı məhsullar var. Bu məhsulları biz qiymətinə görə ardıcıllıqla düzmüşük. Məsələn, qiyməti böyükdən kiçiyə İndi istəyirik ki, istifadəçi qiyməti kiçikdən böyüyə düzsün. Bunun üçün nə ilə əməliyik? Verilən massivimizi revers edərək məhsullarımızın qiymətini kiçikdən böyüyə düzmüş olacağıq. Düzdür, bu nizamlama əməliyyatı deyil, sadəcə tərstdən düzmək. Tutaq ki, əlimizdə hər hansı bir məhsul var və bunun qiyməti var: 1 manat, 2 manat, 3 manat, 4 manat. Gəlin yazıb yoxlayaq. Tutaq ki, Bu olsun bizim A massivinin qiymətlərini dəyişdirək. Tusaq 1 manat, 2 manat, 3 manat, 4 manat, 5 manatlıq məhsullarımız, 5, 6 manatlıq məhsullarımız var. İstifadəçi biz ilk olaraq göstəririk ki, məhsulumuzun belədir. Əlimizdə olan məhsulların qiymətləri budur. Reverse metodunu yığışdırıram burdan. İstifadəçiyə göstərəm ki, əlimdə olan məhsulların qiyməti budur. Bir də istifadəçiyə bir düymə verirəm. Düymə. Buton. Düyməyə yazıram ki, tər böyükdən kiçiyə düz. Düz. İndi isə İndi isə bir funksiya yazıram. Funksiya kiçik hərflə yazılmalıdır. Funksiya yazıram. Funksiyanın adı nizamla qoyuram. Tərs nizamla. test nizamla. Və bayaq ki yazdığım elementlər belədir. Bayaq ki yazdığım funksiyalar, yəni A-nı tərsdən nizamlayan metodları bu nizamlama funksiyasının daxilində yazıram. Butona klik olunduqda on click butona klik olunduqda on click tərsdən nizamlama funksiyasını çağırırım. Artı istifadəçi gəlib. Düyməyə klik etdikdə massivimin elementləri tərsdən nizamlanacək. Görürsüz, birdən kiçiyə doğru və e, kiçikdən böyüyə doğru düzüldü. İndi istifadəçi böyükdən kiçiyə doğru düzmək istəsə, böyükdən kiçiyə doğru düz düyməsinə klik etməyi yetərli olacaqdır.